Məhəbbət əzəldən həqiqət aşiqiyəm mən. Başqa cür yaratmış təbiət məni. Əsərəm, coşaram, dərya təkancaq. Yaşatmaz çin məni, kidurət məni. Nə murada yetdi, nə kama çatdı. Özgə qapısına kim ki daş atdı. Ömrün yollarında məğrur yaşatdı. Əhdimə, sözümə, sədaqət məni. Könüllər səslənir hər xoş bəstədə. Bülbüllə qocalmaz gül qəfəstə də. İllər qocalsa da son nəfəstə də. Qocaltmaz dünyada məhəbbət məni. İlə verərdim. Mən bir tarzan olub çala bilsəydim, arzumu, sözümü telə verərdim. Xanəndə eşqimi car eyləsəydim, min bəni bir kəsik zilə verərdim. Bülbül nalə çəkər visal dəmində, gülün ləçəkləri solar çəməndə. Təbiətin hökmü olsaydı məndə, qanqalın ömrünü gülə verərdi. Sevgilim, seyr edə gəl bu aləmi. Gəl, bayram eləsin qoy visal dəmi. Səninlə olduğum bir dəqiqəmi sənsiz keçirdiyim ilə verərdi. Səninlə olduğum bir dəqiqəmi sənsiz keçirdiyim ilə verərdi. İlə verərdi. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Onuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş istirahətlər diləyilə. Sağ-salama, xoşça qalın.